So, günü efirde. Cümlenin dəbindən xüsusilə də yazıya kollektiv danışacağı zərif obrazı necə gündəlik obrazı çevirmək olar xüsusilə də videomuz bu haqda olacaq. Bu videoda bir neçə dərs üçün hazırlamışam, bunları izləyəcəyik. Sizə də əgər maraqlıdırsa videonun sonuna qədər izləyin. Çox uzatmadan qeymlərə keçək. XIX ilin dəbi xüsusilə də yaz yay ayları kobudluğun zərifi ilə birləşdi. Aksesuarların isə maksimum istifadə olunduğu aylardır. İlk obrazım sadə, 90-cı illəri xatırladan mom cins, yəni hündür bel şalvarla t-shirt'ü birləşdirəcəm. Xüsusən də çox uzun boyunuz yoxdursa, mənim kimi bu şalvara üstünlüyü verə bilərsiniz. Çünki ayaq boyunuzu daha uzun göstərəcək. Və əlbəttə ki, aksesuarlar. Maksimum aksesuarlardan istifadə eləməyə çalışın. Bu gündəlik obraz belə olsa, hal-hazırda çox önəm daşıyır. Və eynəyi unutmuruq, çünki eynək də əsas aksesuarlarımızdan biridir. Son ilin əvəz olunmaz dəbi, bell bag, yəni bel çantaları, nənəmin sözündən isə desək, alverçi sumkaları hal-hazırda çox dəbdədir. Ayrıca bu çantalar çox rahatdır və istədiyiniz kimi taxa bilirsiniz, istifadə edə bilirsiniz. 2019-un trendi sayılan pencək. Bu uzun, rəngli, cürəbəcür ola bilər ya da mənim kimi nənənizin pencəyi ola bilər. Fərqli, rəngli və printli corablar da son illərin əsas məqamlarından, trendlərindən sayılır. Ona görə də corabları nə qədər fərqli və rəngli obrazınıza uyğun geyinsəz, bir o qədər seçilib və çox tərzli görsənəcəksiniz. Növbəti obrazım daha klassik və zərifdir. Eyni cinsdən istifadə eləyərək sadəcə daha ciddi və biraz klassik obraz yaratmaq üçün qara t-shirtdən istifadə eləyirəm. Bu cür sadə t-shirtlərin belini düyməyi çox sevirəm. Düşünürəm ki, bu biraz daha fərqli eləyir obrazımı. Əgər siz bunu sevmirsinizsə, köynəyi şalvarın içinə yerləşdirə bilərsiniz. Obrazımı daha da zərifləşdirmək üçün saçlarımı açıram və əlbəttə ki, aksesuarlarla tamamlayıram. Mirvarili saç sancaqları bu ilin əsas trendlərindəndir. Burnu açıq, hündür daban tərliklərlə obrazımı tamamlayacağım, amma bu o qədər də sadə olmayacaq. Corab geyinəcəm. Bəli, bu lüks brendlərin belə hal-hazırda üstünlüyü verdiyi bir tərzdir. Ona görə də hiç çəkinmədən istədiyiniz kimi onları birləşdirə bilərsiniz. Bəli, zərif bir xanım olmağa çalışırıq. Amma elə bura qədər imiş. Növbəti obrazım atamın köynəyi ilə olacaq. 2019-cu ilin trendini çox sevdim. Çünki oversize, yəni lazım olduğundan daha enli, iri ölçülər dəbdədir. Buna görə də atanızın, qardaşınızın qarderobunu ələ keçirdə bilərsiniz. Köynək çox enli olduğu üçün qollarını çırmalayırıq və yaxşıca şalvarın içinə yerləşdiririk. Və belimi burada daha incə göstərmək üçün yenə də atamın biraz qalın kəmərindən istifadə edirəm. Ən çox sevdiyim əvəz olunmaz saç düzümüm samuray tərzində, bu da son illərin çox dəbli saç düzümüdür. Ona görə də bu cür rahat saçınızı yığa bilərsiniz. Hər bir obrazda olduğu kimi bu obrazımda corablarla tamamlayacağım. Mən köynəmə uyğun çəhrayı corablara üstünlük verdim. Siz ayaqqabınıza uyğun və yaxud da ki, klasik ağ corablardan istifadə edə bilərsiniz. Amma çəhrayı rəngi sevənlərin bayram odur. Çünki bu ilin trendində başdan ayağa saqqızı çəhrayıya bürünmək də var. Və Oxfordlarla obrazımı tamamlayıram. Hətta biraz 50-ci illərin varlı tələbələrinin preppi obrazı yarandığını düşünürəm. Növbəti geyimim atamın qarderobundan olacaq. Atam pencəyindən istifadə edərək bu cür obraz yaratdım. Siz də ürəklə atanızın və ya qardaşınızın pencəyindən istifadə edərək bu cür obraz yarada bilərsiniz. Və sadəcə bir kəmərlə bu pencəyi formanıza uyğunlaşdıra bilərsiniz. İlk öncə bu obrazı sport ayaqqabılarla tamamlayıram. 2019-un yeni trendlərindən biri də velo şortlardır. Ən az pencəyə qədər populyardılar. Siz də mənim elədiyim kimi köhnə dar şalvarınızı kəsib bu cür velo şortlar düzəldə bilərsiniz. Və bu geyimlə əhvalınıza uyğun eynək istifadə edə bilərsiniz.
Və sadəcə ayaqqabımı dəyişərək, biraz hündür daban klassik ayaqqablardan istifadə edərək obrazımı romantikləşdirirəm. Papaq da qiyafətlərimizi tamamlayan əsas aksesuarlardandır. Ötən illərin pik dəbi olan furaşka və jakey adlandırdığımız bu papaqların artıq dəbi keçib, amma mən yenə də bu qiyafətlə çox yaraşdırdım. Biret papaqlar isə hal-hazırda dəbdədir, ona görə də ürəklə istifadə edə bilərik. Hətta daha klassik, qara və yaxud da ki, bej rənglər daha çox istifadə olunandır. Obrazım çox romantikdir və satin parçadan olan belə bir sadə donu mən hündürdaban ayaqqablarla və aksesuarlarla tamamlayacağam. Bəli, satin parça hal-hazırda çox dəblədir. Uzun, hətta parlaq paltarlardan ürəklə istifadə edə bilərik. Bu paltarın üstünə mən bej sadə gödəkçədən istifadə edirəm. Yeri gəlmişkən, bej bu ilin əsas rənglərindən biridir. Növbəti qiyimimdə yenə də bu dondan istifadə eləyərək, amma daha casual, yəni gündəlik obraz yaradacağım. Bunun üçün yenə də mom jeans və həmən donu yaxşıcana şalvarın içinə yerləşdiririk. Ardı isə çox sadədir, corab və aksesuarlarla və eynəklə obrazımı tamamlayıram. Növbəti trendlərdən biri isə cinsi cinslə uyğunlaşdırmaqdır. Bəli, ürəklə bütün cins paltarlarınızı bir-birinə yaraşdıraraq istifadə edə bilərsiniz. Və yaxud da mənim elədiyim kimi yenə də əvəz olunmaz, nənəmin pencəyi ilə obrazınızı tamamlaya bilərsiniz. Və saçımı bu qiyafətlə at quyruğu yığacam, çünki bu çox gündəlik obraz üçün rahatdır və düşünürəm ki, çox gözəldir. Yenə romantik bir dondan gündəlik, amma daha zərif obraz yaradacaq. Donumuzu yaxşıcana yenə də həmən mom jeansin içinə yerləşdirdikdən sonra klassik, sadə balet ayaqqablardan istifadə edirik. Gündəlik, amma məncə bir o qədər də romantik bir obraz alındı. Aksesuarlar və eynək obrazımızı tamamlayır. Və voilà, düşünürəm ki, sonradan ziyafətə getmək istəyən qızlar üçün bu çox rahat seçim olacaq. Və unutma ki, ən gözəl qiyafət sənin özündən əminliyindir. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Mənimlə qalın, kanalı dəyişməyin, gələn videoda mütləq görüşək.